Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfıra suyu. Qanda laxtalanma, tromb. Tromb qan laxtasının daha bərk formasıdır. Son illər qəfil ölümlərin əsas səbəblərindən biri də məhz damarlarımızda gizli yaranan tromblardır. Lakin vaxtından əvvəl bədəninizdə tromb olduğunu bilsəniz, özünüzün və doğmalarınızın həyatını xilas edə bilərsiniz. Bəs maraqlıdır, öncədən bunu necə hiss edə bilərik? Siz Bir Bax kanalındasınız. Diqqətiniz bizdə olsun. 1. Ayaqların şişməsi. Bu vəziyyət dərin venalarda tromb olanda baş verir. Bədənin müəyyən hissəsinə qan axını pozulur. Qan dövranı pozulduğu üçün həyatı vacib daxili orqanlar oksigenlə təmin olunmur. Nəticədə ayaqlar şişir. Bu, trombun əsas əlamətlərindən biri hesab edilir. 2. Ayaqlarda ağrılar. Trombozun ümumi əlamətlərindən biri də ayaqlarda uyuşma, sanki qarışqa gəzməsi, iynə batırma hissi və müntəzəm ağrılardır. Ona görə ayaqlarda istənilən şiş, ağrı, göynəmə baş verərsə, diqqətli olun. 3. Dəridə qəribə qırmızı xətlər. Göyərmə trombun əlamətidir, bunu çoxu bilir. Amma qırmızı xətlər, sahələr və venalara paralel bəzi qızartılar adi dəri qızarması deyil. Bu göyərmədən də təhlükəlidir. Belə halda dərhal həkimə müraciət edin. 4. Döş qəfəsində dəri nəfəs alma zamanı ağrı. Əgər dərin nəfəs alıb verərkən sinədə ağırlıq, ağrı hissi varsa, bu o deməkdir ki, qatı qan kütlələri artıq ağciyərləri təmin edən iri damarlara doğru gedir. Bu əlamət ciddi təhlükədən xəbər verir, yəni istənilən vaxt tromb nəfəsi tıxaya bilər. Belə halda təcili həkimə gedin. 5. Təngə nəfəslik. Söhbət ağır yük qaldıranda o mərtəbəni çıxarkən yaranan təngə nəfəslikdən getmir. Tromb zamanı səbəbsiz təngə nəfəslik olur. Bu o deməkdir ki, qan laxtası ağciyərlər ətrafındadır. Bu zaman xəstədə baş gicəllənmə də olur. 6. Səbəbsiz və keçməyən öskürək. Qrip, bronxit olmadan öskürmək, hərarətsiz öskürək. Heç bir dərmanın təsir etmədiyi halda, əgər ağciyərlərin rentgeni də təmiz çıxıbsa, deməli, ürək-damar sistemində tromb var və bu ürək ritmini dəyişərək tənəffüsə təsir edir. Quru öskürək zamanı döş qəfəsi də ağrıyırsa, təngə nəfəsli, nəfəs tıxanması varsa, trombdan şübhələnmək lazımdır. Əgər bu 6 əlamətdən azı 3-ü sizdə varsa, tromba qarşı hərəkətə keçib müayinə və müalicə olunmağın vaxtıdır. Ümumiyyətlə, qanın həddindən artıq duru və ya qatı olması xəstəlikdir. Qan normadan çox duru olanda qan axmaya meyilli olur. Qatı olanda isə qanın normal dövranında problemlər əmələ gəlir. Hər iki sistemin işinə qara ciyər cavabdehdir. Ona görə də laxtalanma problemi olan xəstələr qara ciyəri mütləq yoxlatdırmalıdır. Çoxlu ət qəbulu, suyun az içilməsi, az hərəkət etmək, çox duzlu və yağlı yemək kimi vərdişlər qanın qatlaşmasına gətirib çıxarır. Bunun əksini isə çiy tərəvəz yeməkləri, salatlar, mövsümi meyvələr, çiy su içilməsi, tünd çaydan və tünd qəhvədən imtina etmək qanın durulmasına gətirib çıxarır. İndi də qanı durulaşdıran bir sıra bitki və vasitələr haqqında sizə məlumat verək. Nanə, həm yaxşı əsəb sakitləşdirici, həm də qan durulaşdırıcı təsir göstərir. Dəmləməsinin xoş ətri əhvalı yaxşılaşdırır. Zəncəfil. Hər gün istifadə edilməsi lazım olan bitkidir. Təzə zəncəfil kökündən istifadə etmək daha yaxşıdır. Qoz böyüklükdə hissə kökdən kəsilir, qabığı soyulur, 20 qəpik boyda doğranır, 3 stəkanlıq termosda dəmlənir və gündə 3 dəfə həmin məhlul qəbul edilir. Əlləri və ayaqları soyuq olanlar, şəkərli diabetdən əziyyət çəkənlər üçün də bu vasitə çox təsirlidir. Sarı kök. Dağılmış qaraciyər hüceyrələrini bərpa edir.
Gündə 2 dəfə 1 çay qaşığı sarıkök tozunu 1 stəkan qaynar suda həll edib içsəniz, bu problemin həllində çox yardımcı olacaq. Udi hindi qan durulaşdırıcı və iltihab əleyhinə güclü təsir edən vasitədir. Gündə 2 dəfə 1 çay qaşığı üyüdülmüş toz 1 stəkan qaynar suda həll edilir. 1 çay qaşığı bal əlavə edilərək içilir. Biyan. Biyan kökünün tərkibindəki qlisirizin maddəsi xəstəliklər üçün şəfa mənbəyidir. Halsızları sürətlə sağlamlaşdırır, bütün növ bronxitlərdə və qan laxtalanmasında faydalıdır. Sarımsaq. Sarımsağın qandurulducu təsiri çox güclüdür. Təzyiqi aşağı salır, bədəni viruslardan, xəstəliklərdən qoruyur, immuniteti yüksəldir. Limon. Həm qandurulducu, həm də damar elastikliyini artıran əla vasitədir. Tərkibi bol C vitamini ilə zəngindir. Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və bir bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.